Qızlar, bu ilki trendləri görmüsünüz? Hər yer leopardı, hər yer ilan dərisi. Onsuz da o həmişə modda olub. Mənə maraqlıdır, bu ilin dəbinə rəngli saç boyaları salıblar. Göy rəng, yaşıl rəng, çəhrayı rəng, ucuz. Mən onsuz da heç vaxt trenddə olmamışam. Mənim bədən ölçülərim imkan verir ki, mən hər tərzdə paltar giyinim. Bu il sənin bədən ölçülərin də trenddə deyil. Bu il plus size modelləri irəli çəkirlər. Yəni, böyük bədən qadınlar daha çox trenddədir. Bu çərçivələri kim yaradır? Bax, əgər mənə bu saç rəngi, bu saç uzunluğu, bu geyim rahatdırsa, mən niyə özümü çərçivəyə salmalıyam axı? Yadınızdadır, bir ara şəhərdə sarı rəng partlayışı oldu. Kimə baxırdım, sap sarı geyinirdi. Elə bir nəhəng limon yeşiyinə düşmüşdüm. Mənə elə gəlir ki, bunların böyük eqoları var. Onlar qərar verməlidir ki, bu bunu geyinsin. Bax, sən bunu geyinməlisən. Bu, sənə bu rəng yaraşır. Niyə də, niyə? Məncə, bu ruh düşkünlüyündən asılıdır. Görəsən, bu insanlar hansı çətinliklərdən keçiblər ya da hansı çətinliklərdən keçmək istəyirlər ki, saçlarını göy rəngə boyuyurlar. Sataşma, mənim də bir vaxt saçlarım eyni vaxtda həm mavi, həm çəhrayı, həm də yaşıl rəngdə idi. O vaxt özümə üsyankar, həyatın keşməkeşlərindən yorulmuş, insanların qəddarlığından bezmiş biri kimi hiss eləyirdim. Nə oldu? Bəs bayaq deyirdin ki, mən heç vaxt trendlə ayaqlaşmamışam. Nə oldu sonra? Valideynlərin qapazı ilə özvə gəldi. Qonaqlarımız mənim mat-mat baxanda anam deyirdi ki, narahat olmayın. Mənim qızım böyüyəndə papuqay olmaq istəyirdi. Böyüdü, arzusuna çatdı. Mən də səhə kimi olmuşam. Şokolad karubkasının üstündə Sibircanın şəkilini görmüşəm. Götürüb mamadan icazəsiz qayçını götürüb əlmə, çonka kəsmişəm. Naços eləmişəm, priçoska. Toçnu Sibircan. Mama məni görəndə o qayçını aldı əlimdən. Çolka razmerində bütün başımı qırxdı. Dedi, bax, bu da sənin cazon. Deyəsən, aranızda ən ağıllı, ən normal uşaq mən olmuşam. Zato, indi o vaxt eləmədiklərin əvəzini çıxırsan. Ən azından biz o vaxt gözümüzün qurdunu öldürmüşük. Deyə bilərik ki, biz uşaq olmuşuq, başımız çıxmıyor. Ümumiyyətlə, bütün dəlilikləri ağılla eləmək lazımdır. Gör kim deyir bunu. Aha, dəlidən doğru xəbər.